meydana daxil olurlar oyunu. Ölkənin hazırda ən yaxşı hakimlərindən biri, bəlkə də birincisi Əliyar Ağayev idarə edəcək və onun hakimlər briqadası. Hər iki komandaya uğurlar arzulayırıq. Turnir cədvəlindəki vəziyyət dərhal Qarabağ 28 xalla birincidir, Zirə 27 xalla ikinci, Qəbələnin xalla ehtiyatı 22-dir, komanda üçüncü yerdə gedir, Neftçi isə 13 xalla beşincidir. Turnir cədvəlini gözə götürün, göz önünə götürün və artıq başa düşəcəksiniz bu oyunun əhəmiyyəti niyə bu qədər vacibdir hər iki kollektiv üçün. Komandanın heyətlərində keçid alırıq. Neftçinin start 11-liyi, qapıda 94, Rəşad Əzizli, 5 Anton Krivatyuk, 6 Rəşad Sadiqov, 8 Emin Mahmudov, 9 Uga Vargas, 10 Derlis Mezakoli, 11 Ignacio Herrera, 15 Ruslan Abışov komandanın kapitanı, 17 Rəhman Hacıyev, 21 Məhəmməd Mirzəbəyev, 25 Kiril Petrov. Komandanın baş məşqçisi Tərlan Əhmədovdur və bu günlərdə Tərlan Əhmədov öz doğum gününü qeyd edib. Söhbət noyabrın 17-sində 46 yaşı tamam oldu Tərlan Əhmədovun, Neftçinin baş məşqçisini ürəkdən təbrik edirik. Qəbələnin start heyəti, qapıda 22 Dmitri Bizatosnu, 3 Vaislav Stankovic, 4 Elvin Cəmalov, 6 Elvin Məmmədov, 8 Qismət Əliyev, 9 Bagali Dabo, 11 Asif Məmmədov, 16 Dion Malone, 21 Dəvi Bultuiz, 34 Ürfan Abbasov komandanın kapitanı, 45 Famusa Kone komandanın baş məşqçisi, Roman Grigarçukdur, Ukraynalı mütəxəssis indi bizə təqdim olunur. Qonaq Qəbələ komandasının futbolçuları daxil edəcəklər. Tərlan Əhmədovu görürük, bizim futbolun parlaq simalarından biri. Esseri milli komandası niyyətində Avropa çempionu olmuş bir şəxs 1990-cı ildə juniorlar arasında Avropa çempionu adını qazanmış bir şəxs, amma tale ilə gətirib ki, Avropa çempionu kimi yüksək bir titula nail olan Tərlan Əhmədov heç vaxt ölkə çempionunu bayram etməyib. Bəlkə də bunu məşqçi kimi bacarar. Baxaq, izləyək, görək. Maç başlandı. Götürmə, Stankovic burada çox uğursuz bir şəkildə topu qəbul etdi. Bundan indi yararlana bilər Neftçi. Rəhman Hacıyev sürət yığır, irəliyir, dəstək gözləyir. Məhəmməd Mirzəbəyevdən bu dəstəyi ala bilər, amma Rəhman Hacıyev alır hərəkət. Sol əli ilə zərbə, amma bu zərbəni daha yaxşı yerinə yetirmək üçün Rəhman Hacıyevin həm vaxtı var idi, həm də ki, onun bacarığı buna imkan verirdi. Emin Mahmudov topu ələ keçir. Mahmudov irəliyir. Mahmudov rəqibindən aralandı. Bu Elvin Cəmalov idi. Mahmudovun gəlmə meydançası ötürməsi. Vargasın zərbəsi. Neftçinin rolu çox böyük oldu. Yadınızdadır necə o? Dabonu, bir də Malonanı keçə bildi. Məsindir Rəhman özü. Üçüncü zərbəsi yerinə yetirir. Qapıya zərbə indirildi. Çox az bir fərqlə top qapıdan aralı keçir. Neftçi hücumdadır. Rəhman Acıyevin ötürməsi. Qapıya zərbə olacaqmı? Və qapıya zərbə edirlər! Hesab açılır! Gol, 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 gol! Emin Mahmudov! Emin Mahmudovla Neftçi bu oyunda hesabda önə keçir. Roman Grigarçuk, Ruslan Qurbanova işarə edir. İndi ya isimli hərəkətlə başlayacaq Ruslan Qurbanov, bəlkə də elə dərhal oyuna daxil olacaq. Kim bilir? Gözləyək, baxaq, Ürfan Abbasov burada bu topun qarşısını kəsməyə cəhd göstərdi, alınmadı, Bizatosu da aciz idi, hesab açılır, Emin Mahmudov, Neftçi 1, Qəbələ 0. İsmət Aliyev zərbəsini yerinə yetirir, Əhmədov komandası hesabı açıb, amma ilə maç bitmir, Bəbərov, Qəbələnin cavabı gəlir, Bagali da bu, Bagali da bu. Bagali Dabo qola qolla cavab verir Qəbələ. 6-cı turda da Bagali Dabo fərqləmişdi və indi də gənc Qismət Aliyevin bu ötürməsindən sonra Bagali Dabo Mezakolini üstələyir və dəqiq baş zərbəsi ilə topu qapıdan keçirir. Dabo, Dabanla gözəl bir ötürmə, qapıya zərbə vurmaq olar, belə də olur. Rəşad Əzizli yerindədir. Əliyar Ağayev fitini səsləndirir. Ruslan Abışov zərbəsini indirir, top qapının üstündən keçir. Ürfan Abbasovı sol cinatda yaxşı görür, Ürfan topa yetişir. Mirzəbəyev onun qarşısında tuturdu, amma burada indi hesab dəyişə bilərdi. Nəyisə gözləyirdi. Herrera, Nasir Herrera qapıya zərbə indirir.
Burada Tosun'a fücur zərbələrle təcrübləndirmək mümkün deyil. Başı verənləri təhlil edəcəklər, müzakirə edəcəklər. Out. Yalnız indi topu ona göndərir. Rəhman Acıyıb qapıya zərbə indirir və top çox az bir fərqlə mən deyərdim. Qapıdan aralı keçdi. Üstə gəlir İqnasio Herrera da bu topa gedirdi və ayaq gol qoysaydı, kim bilir, bəlkə də hesab artıq 2-1 olacaqdı. Ümid edirik ki, bu cür xoşa gəlməz insidentlər artıq baş verməyəcək. Rəhman Acıyıb topladı, qapıya zərbəsini indirir. Qapı tirindən top geri qayıdır. Bir qədər əvvəlki epizodun qəhrəmanı Rəhman Acıyıb topun arxasındadır. 19-cu dəqiqədə məhz onun ötürməsindən sonra Emin Mahmudov fərqləndi. Bu dəfə necə olacaq? Bu dəfə eyni halı təkrarlanır. Rəhman Acıyıb verir. Bu dəfə Kirilo Petrov vurur. Neftçi 2, Qəbələ 1. Neftçi 2, Qəbələ 1. Onu görür. Bir daha izləyirik. Volto isə qabaqlayır və qarşısı alınmaz bir zərbə indirir qapıya. Neftçini ikinci dəfə hesabda önə çıxarır. Rəhmanın ötürməsi qapıya zərbə olacaqmı? Və zərbə indirilir. Biza Kostu topu qaytarır. Yaxın küncə gedən topu İsmət Halıyıb. Famusa Kone. Vaislav Stankovic. Dabo. Kone. Kone ilerliyor. Cermə meydan arasındadır. Kone yıxılır. Və 11 metrli cermə zərbəsi. Elyar Ağayevın fidi səslənir. Anton Krivatsuk. Malili futbolçuya qarşı qaydanı pozdu. Elyar Ağayevın fikrincə. Epizodun təkrarını gözləyəcəyik. Mütləq bizə təqdim olunacaq. Həm Petrovdan aralanır, həm də Krivatsuk'dan və bəli, ayağını arxadan zərbə indirdi rəqibin Anton Krivatsuk və topun gerisində Ruslan Qurbanovdur. Ruslan Qurbanov Neftçidən Qəbələyə gələn futbolçu indi məhz Neftçinin qapısından gol keçirə bilər. Rəşad Əzizli yoxsa Ruslan Qurbanov. Hakim işarəsi gəlir. Ruslan zərbə 2-2. Zərbə və gol. Ruslan Qurbanov. İstəyini bildirən Ruslan Qurbanova hər halda alqışlamaq lazımdır. Yenidən buraxılan topdan dərhal sonra çox keçmədən hesabı bərabərləşdirməyə nail olur Qəbələ komandası. Ruslan Qurbanov, Neftçi 2, Qəbələ 2. Vurulan 4 gol, 1 penalti. Oyundan kar vəziyyət yoxdur. Monroz topu qəbul etdi. Qapıya zərbəsini indirir Rəşad Əzizli son anda. Neftçinin qalqı biri. Bir daha izləyək. Rəşad Əzizli yaxın küncə gedən topu qaytara bilir burada. Uzaqdan qapıya zərbə Emin Mahmudov. Vizatoslu ilk cəhddən topu tuta bilmədi. Daha sonra isə burada Vizatoslu Mir Abdullah Abbasovla toqquşur. Görün haradan bu zərbə gəldi. Vizatoslu. Bu topu gözləmirdi desək. Yəqin ki yanılmarıq. Emin Mahmudov bu qərarı verdi və heç də pis alınmadı. Rəşad Sadiqov, yenidən Mahmudov, təkə indi daha bir cəhd olar, amma yox, ötürmə idi. Və Vizatoslu. Rəqibə küncə zərbəsi vurmaq imkanı qazandırdı. Bir daha izləyirik Mir Abdullah Abbasovun bir qədər əvvəlki epizodu və Vizatoslu möhtəşəm qarışı. Rəşad irəliyir, Rəşad sürət yığır, sol cinatı Anton Krivatsuku gördü, Krivatsuk. Yerlə gözəl bir ötürmə, qapıya zərbə və top qapıdan aralı keçdi. Bu davam edə biləcək, bilmədi, indi dərhal müdafiəyə qayıtmalıdırlar. Əks halda Qəbələnin təhlükəli əks hücumu ilə üzləşəcəklər. Deyəsən elə belə də olacaq. Asim Məmmədov çox gözəl bir şəkildə görür komanda yol açdı. Kone irəliyir, zərbəsi 3-2 Qəbələnin qolu gəldi. Qəbələnin qolu Steven Monrozla gəldi. Çempionatda ilk qollarını vurdular Emin Mahmudov və Kiril Petrov. Monroz da çempionatda üçüncü qolunu vurur.
Hele bundan kabak Mes bu toplardan birini Neftçinin kapısından geçirmişti ilk oyunda Gebele'deki maçta. Ve indi ikinci oyunda da Manros Neftçinin kapısından bu mövsüm gol keçirən futbolçu olur. Muhteşem bir maç izleyirik. Artık vurulan 5 gol var. Ama bu elə son deyil deyəsən. Rəhman Acıyev. Rəhman Acıyev kapıya zərbə indirdi və top kapıdan aralı keçir. Ama məğlub durumdadır. Rəhman Acıyev. Kapıya uzaq məsafədən zərbə indirilir. Beza Tosni. Məhəmməd Mirzəbəyev tələsmək lazımdır. Mirzəbəyev irəliyə uzun bir ötürmə. Mirabdullah Abbasov topa çatır. Yox, bu evi Mahmudovdur. Yerlə ötürmə. Mirabdullah Abbasov yıxılır cərimə meydançasında. Maç elə davam edir. Stilin Manros. Manros və Talih elə gətirdi ki, məhz bu oyunda sonuncu qolun müəllifində top olarkən maçı bitirir Əli Arağayev. Beləliklə məhz Manrosun qolu ilə qələbə qolu ilə qələbə bu çətin oyunda qalib gəlir.